Salam əz dostlar. Deyir ki, dəh dediyində qaçırsa at. Gəl deyəndə gəlirsə övlad. Bir də xoşqadsiya sarvad. Nə işin var toy evində? Düyün sənin evində. Gir oyna, sız oyna. Dəh deyəndə qaçmırsa at. Su istəndə gətirmir sövlad. Bir də sözdən anlamır sarvad. Nə işin var ya sevində? Ölü sənin evində. Gir ağla, çıxağla. Allah ifadə edici Quran çərçivəsində və min ayetihi an xalaqalakum min anfusikum azbajan Allahın sizə qarşı olan sevgisinin, Allahın varlığının, birliyinin, mərhəmətinin izlərindən, nişanələrindən də ki, sizi kişi və qadın olaraq yaratdı və sizi ailə damı altında bir yerə topladı. Yenə Allahın sizə qarşı olan sevgisinin, sizə qarşı olan mərhəmətinin sizə qarşı olan şəfqətinin nişanələrindəndir ki, litaskunu ileyha o sizi bir ailə olaraq bir yerdə ona görə topladı ki, siz xoşbəxt olasınız. Siz bir-birinizin yanında sükunə tapasınız, rahatlıq tapasınız deyə. Ayət bununla nə qutarmır. Allahutaala-nın sevgisinin izləri, nişanələri bununla da qutarmır. İfadəlik Allah ayetinin davamında ve ceale beynekum mevaddeten ve rahme o zinl aranza sevgi, merhamet ve şefqət qoydu. İnne fi zalik le ayaten li kavmin yetefekeron. Məs bunda, məs bu şeylərdə düşünən insanlar üçün, ağıl sahib olan insanlar üçün, kafası basan insanlar üçün ibrətler vardır, dəlillər vardır. Allahutaala bizi kişi və qadın olaraq bir ailə damı altında topladıqdan sonra diqqət edidisə Sizin aranızda sevgi və mərhəmət qoydum, şəfqət qoydum deyir. Qanunlar qoydum, qaydalar qoydum, qarşılıqlar, haqqlar, hüquqlar qoydum demir. Çünki ailələri ayta saxlayan şey, ailələri xoşbəxt edilən şey, ailədəki fərdlərin üzünü güldürən şeylər qarşılıqlı haqqlar, hüquqlardan daha çox, onların arasında səprilən sevgi toxumları, mərhəmət və şəfqət toxumlarıdır. Ailələri davamlıqla gətirən şey onların arasındakı qayda-qanunlar deyil. Onların arasındakı şəfqət, hörmət və mərhəmmət bağlarıdır. Mənim bu gün Allahın kitabından, peyğəmbərimizin hədislərindən, bu mövzuda təcrübəli insanlardan və ailə psixologiyasından çıxardığım nəticə bu oldu ki, əgər bir ailənin içərisində anlayış, şəfqət və mərhəmmət varsa, o ailə xoşbəxt bir ailədir. Bəli, Quran-Kərimdə Allahutaala "Əşruhunna bil-ma'ruf" deyə ifadə edir. Bir-birinizin xətrində olmayın, bir-birinizlə xoş keçinin, bir-birinizi incitməyin, bir-birinizlə xoşbəxt olun. Çünki bir ailənin xoşbəxt olması demək, bir cəmiyyətin xoşbəxt olması deməkdir və nəticə itibarlə bir ölkənin, bir millətin və bəlkə bütün dünyanın xoşbəxt olması deməkdir. Çünki hər şey ailədən başlayır. Bəli, sarsılmış, zədələnmiş, xəsarət görmüş bir ailənin özünə faydası olmayacaq ki, heç kəsə də faydası yoxdur. Allah sizə, bizə, tanıdığımız insanlara, bizim sevdiğimiz insanlara, bizi sevən insanlara gözəl ailələr nasib etsin.